Bakı Dövlət Universitetində məzun günü keçirilib. Mövcud pandemiya qaydaları nəzərə alınaraq məzun günündə məhdud sayda qonaq və ümumi orta müvəffəqiyyət göstəricisi yüksək olan 100 məzun iştirak edib. Mərasimdə çıxış edən Bakı Dövlət Universitetinin rektoru Elçin Babayev 44 günlük vətən müharibəsində rəşadətli ordumuz tərəfindən qazanılan şanlı qələbədən söz açaraq, 30 ilə yaxın işğal altında olan torpaqlarımızı azad etməklə tarixi zəfərə imza atdığımızı söyləyib və tələbələri zəfər ilinin məzunları olması münasibətilə təbrik edib. Əziz məzunlar, fəaliyyət göstərəcəyiniz sahədə mövcud təcrübəni öyrənməkdən çəkinmədən, innovativ yaradıcılıqla yaradıcılığa xüsusi maraq göstərməklə qarşınızda duran hədəflərə uğurla nail ola bilərsiniz. Təhsil Nazirinin müavini Firudin Qurbanov və digər çıxış edən şəxslər məzunları təbrik edərək onlara peşəkar karyeralarında uğur qazandıracaq dəyərli tövsiyələr veriblər. Daha sonra Bakı Dövlət Universitetinin rektoru hər fakültə üzrə ən yüksək ümumi orta müvəffəqiyyət göstəricisi olan məzunlara sertifikat və hədiyyələr təqdim edib. Tədbir konsert proqramı ilə davam edib. Qeyd edək ki, 2020-2021-ci il tədris ili üzrə universiteti 4685 nəfər bakalavr, 778 nəfər magistr pilləsini bitirir.